Qalxır da. Küləş dikir, əqildən verir, məğlub olur. Dəfələr məğlub. Hər şey qaldasın. Yəni, belə deyək də, sən 0-5-də məqlub oldun, yoxsa 3-5-də? Həmən 0-5-də. Yəni, hansı anda uca hiss elədin ki, gedir? Güləş 6 dəqiqədir, 0-5-də qutarılır ki, axıra kimi güləşliydi, o da elə belə güləşçi deyil. Avropa çempiyonudur, dünya mükafatçıdır. Mənim kimi bir güləşəm, bu da o istəyir, qarib yəsəm. Hər iki söz qızıl istəyirdir, əlbəttə. Rafiq, kariyeranın ən böyük qələbəsini qazandın əslində bu medallar, amma yenə də sanki narazı görünürsən. Yox, kariyeranın ən böyük qələbəsi Avropa çempionluğundur. Dünya çempionluğundur. Yəni onu daha üstün sayırsan. Dünya çempionluğundur, əlbəttə çempionluğundur. Dünya medalı Bakı əlbəttə ki, 10 illik həsrət idi. 10 illik idi, qeyb gəlirdim 2009-cu ildən. Olmadı, qismət olmadı. Avropanın tam mükafatı var idi, tam medallı. Dünya kurulu, digər qramplər, yarışlar var idi, bir tək dünya çempionluğundur. Bu da Allah bu dəfə nəsib elədi. Onun belə deyək də, sənə elə gəlir ki, necə seçəcəksən, gümüş bu dəqiqə üçün bizim idmançıların ən böyük nəticəsidir. Uğur sayılmasan da, yoxsa sən üçün onun hesab insanın özünü sayılır? Yox, əlbəttə ki, medal almaq, medalsız qalmamışam ki, güləşdən çıxanda öz bəyəmkar güləşdirir. Gəldi mənə təbrik elədi, gördü, biraz məyus olmuşam, qayıtdı ki, bəs. Sən məyus olma, mən heç medal almadım, sən heç olsa medalsız qalmadım. Əlbəttə sevinirəm, amma kəmər kəmərdir.